Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Amerikalı məşhur aktrisa 6 dəfə Emmy mükafatı laureatı Betty White 100 illik yubileyinə 3 həftə qalmış vəfat edib. Reporter Yana Vosti istinadən xəbər verir ki, bu barədə PPL jurnalı məlumat yayıb. Aktrisanın yaxın dostu Jeff Witchas Betty White'ın xatirələrdə əbədi yaşayacağını deyib. Qeyd edək ki, White bütün komediya mükafatlarına layiq görülmüş yeganə aktrisadır.